Ha, bilirsiniz nəyə görə atıram? Çünki mən buralı pas alanda, yəni alt təbəqədə, üst təbəqədə, yəni açılacaq hamısı birdən. Onda da böyük qutu açılma olacaq yəni. Ona görə də dedim bu arada əldən çıxardım ki, siz. Tez desən bir şey ver. Salam dostlar, Süphan Qasımov kanalımıza hoş geldiniz. Bugün Brawl Stars oynuyorum. Dostlar, videoya çekmemişsən, əvvəl kanalımıza abone olmağı, abone olmuyorsunuzsa kanalımıza abone olun. Və videomuza like atmağı unutmayın, yorumlara da fikirlərinizi yazın. İndi isə keçək videoya. Bəli dostlar, oyunumuza girdik. İndi bugün qutu açılımı edəcəyik, təbii ki. Keçən Brawl Pass-da qalan qutularımız var idi, yəni qutularım var idi. Mən bunları yığmışdım, demişdim ki, qutu açılımı edəcəm. Neyse, başlayaq görək hansı karakterlər çıxacaq. Bəli, başladım. Büyük mega kutu boş çıxdı. Bundan da bir şey çıxmadı. Bundan da bir şey çıxmadı. Çox heyif. Niyə bir şey çıxmır görəsən? Yəni adama maraqlıdır. Görəsən Leon çıxa bilər mi? O maraqlıdır. Ay Leon çıxsa, Leon çıxsa biz sevinərəm, biz sevinərəm. Mənim xeyli kutularım var hələ. Mega kutu. 7 yaz, 5 yaz. Heç nə çıxmadı. Əgər 6 yazarsa deməli bir şey çıxacaq. Yazmırsa çıxmayacaq. Bəli dostlar, büyük kutumuz qalmışdı. Büyük kutunu da açaq. Və karvı götürdük dostlar. Bir dənə karvı aldıq demək olar ki. Demək olar ki, nədə aldıq da. Nəsə. Karvı aldıq. Yəni bunda hələ bir şey də yoxdur əslində bu hesabda. Yəni qutu açmadım deyə. Yəni bir cəməli karakterim də yoxdur. Baxaq görək büyük qutudan nə çıxacaq. Büyük qutudan da bir şey çıxmadı. Mega qutuya keçirəm. Mega kutu. Bonus verdi 200 dənə. Neyse bir şey olmaz. Bir dənə mağ karakter verin. Özü də efsane olsaydı lap yavrulardı ama yoxdur. Büyük kutuya keçin. Büyük kutudan da bir şey yoxdur. Heyf ki. Digərimi balaca kutuydu yoxsa nə idi? Neyse. Ola bilsin saçdım. Gene bir şey çıkmadı bundan. Ve mega kutuya geçirik. Mega kutuma 7 yaz ya 6 yaz. Bak ikisinden biri. Bak affetmeyeceğim. Bak 6 yazdı. Görürsen ne çıkacak? Heyecanla yavaş yavaş vururam. Bak ha, bir şey çıkmazsan. Bak yoksa inciyeceğim senden. Bir tane yazdı. Rekord çıxdı yani. Bilmirəm. Yani bu süper enderler yani yoxdur deyə. Yani ova testi çıxmağa başladı. Yani bu da normal tabii ki. Büyük kutuya basın. Büyük kutuda da bir şey yok. Buna basın. Yani bir şey verməli sənə en azından. Bir şey yok. Sen de bir şey vermedin tabii ki. Neye göre vermişsən? Mega kutu. Mega kutu bir şey ver. 5 yazdı yine de. Hey, çok iyi. Senden bir 7 gözlüyordum ama neyse sen vermedin bir şey. Hiç olmaz. Çok maraqlı kutu açılımımız gelir. Hakikaten de maraqlıdır. Sen de bir şey ver. 6 yazdı. Məncə 100% ya süper ender verir ya da başka şey. Görəyim ne verir. Bir şey ver. Bir. Peni verdi. Yani peni ne diyeyim peni. Yani peni de yani süper enderlerce ne diyeyim olmadığı için yani karakterler bu karakterler testi çıxır. Yani normaldir de. Bakın görüm sen bir şey ver. Sen de bir şey vermedin. Büyük kutu. Bax ha. Sen de bir şey vermedin. Neye göre vermişsin axı? Niye mal Leon vermişsin? Niye mal bir efsane bir vermişsin sen? Bir tane efsane bir çok gözler. 5 tane. Sen de bir şey vermedin. Normal olarak yani vermedin. Savaş kutusu.
su. Bir şey vermedi. Sen de bir şey vermedin. Aha, mega kutu. Mega kutu. Sen de bir şey ver en azından. Bağışlayayım seni. Bağışlamayayım. Sen de vermedin. Heyf. Yani ola bilsin videonun bazı yerlerini keseyim. Yani maraqsız olmasın diye. Altı yazdı. Altı yazdı. Altı. Bir tane karakter. En azından. Bak Leon ver. Leon versen. Sevincinden tutar. Dero ver. Normaldir. Keçirəm. Neyse olsun. Ve sonuncu büyük kutumuzda gelsin. Sonuncu büyük kutumuzdan da tabii ki hiçbir şey çıkmadı. Bu da bir tane mega kutu var. Onu da bir tane atım. 5 yazdı. Ama bir şey vermedi. Olsun. Olsun. Yani bu kadar. Bunu da bir tane buradan alaq. Tabii ki geçek skinler var. Yani skin dediğim yani kostümler. Kostüm deyirlər de. Neyse biraz karakter çıxdı. Yani utana bak. Bak demeli 1, 2, 3, 4. Demeli bize 4 tane karakter çıxdı. 4 tane. Olsun. Hiçbir şey. Bizim bir tane naninimiz var. Bizim bir tane naninimiz var. Bak bunu gözden kaçırmamalıyım. Kaçırmadım ve bir tane tek savaşmaya girerim. 0 kupalı nanini yükseldim. Başladım oyunumuzu. Bir tane keçek de oynayalım. Görək başladık. Geçek birini aldı. Çok geçek. Orada bir tane Daryl var. Daryl. Daryl sen. Daryl'ı görmü öldürebilecek mi? Daryl da öldü. Ölməlisən Nita. Nita'nı da öldürdüm. Nita. Nita'nı da öldürdüm. Yani Ərəb yazısının adı yazılmışdı. Ərəb mi, İran mı, İraq mı bilmiyorum da. Yani neyse. Bunun bir tane ultisi var. Yani ultisi de yani göstereyim ultisini size. Baxın mesela bir tane atısınız. Bu görüm kontrol ile bileşenliyim. Sətin dakikadan da. Yoxluyum buraları. Orada bir şey yok olmuş. Gel görürüm sən bura. Sən haldasan. Hara gizlənibsən. Aha odaymış. Odaymış. Gördüm onu. Şimdi bu tam görənmədim. Sən el prim olsan. Sən el prim olsan. Havayı hisslənmə. Axı mən gəlib öldürə bilər daha. Öldürmədim. Şansı qaçdı. O cürə şansı. Görək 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 səni tapa bilirəmi? Hada sənə nə? Burada sən. Hayda buramda. Olsun. Səni də vururam. Ölmək bilmirik. Aha. Öldürdüm onu da aldım. Həqiqətən də maraqlı oyun gedir. Yəni mən ən azından açığı kutu açılımından yəni bir dənə ya Leomu ya nə deyim efsanevimi gözlədim. Yəni təbii ki çıxması çətin karakterlerden biri de, yani efsane bir karakter hesap çıxmıyor. Yani onca da çıxmadı, olsun, ne var burada? Hala o kadar kutu açılma olacak, o kadar. Dəyməsin, dəyli. O iyi yok. Dynamite səni aldım, səni kəsdim belə deyək. Siz birbirinizi öldüğünü görək. Səni daldım. Ultimi işe salındı görəsən. Yani yoksa salmayayım mı? Yox, saxlayayım ya da. Orada bir dənə görək daşa dəydim. Sən də getdin və beləliklə birinciliyi aldıq. Bir numarasını yazır, təbii ki eləyik. Yani dostlar bu arada var. Yani ben Bravo Pass alacağım yani. Yadımdan çıkmazsın demek. Yani alacağım onu. Narahat olmayın. Hala bu
da qalıb elə. Görəsən bunu da açaqmı, yoxsa o bir kutuya saxlayarıq bunları. Açıq da yəni. Açaq, açaq, açaq. Açaq görə pişirirmi? Ha, bilsiniz nəyə görə açıram? Çünki mən bravo pas alanda, yəni alt təbəqədə, üst təbəqədə, yəni açılacaq hamısı birdən. Onda da böyük kutu açılma olacaq yəni. Onun üçün də dedim bunları əldən çıxardım tez-tez. Tez-tez sən bir şey ver. Söz verdi. Oha. Dostlar bir tane kromatik karakter verdi. Kromatik karakter verdi. Oha. Kromatik karakter verdi. Həm heç kromatik karakterim yox idi, makromatik karakter verdi. Gözlərimi inana bilmirəm. Kromatik karakter verdi. Nə yaxşı açmışam bax o şeyləri, kutuları. Sözlə oynayacaq. Nəysə dostlar, videomuzun sonuna gəldik. Videomuza like atmağı və kanalımıza abunə olmağı unutmayın. Yorumlara da fikirlərinizi yazın. Yəni 5 dənə karakter çıxartdıq. Yəni yaxşı çox kutuları açdım yəni. Kromatik karakteri də aldıq. Nəysə dostlar, gələn videoda görüşərik. Videoya like atmağı və kanala abunə olmağı unutmayın. Sağ olun.